Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Hər birinizi xoş gördüm. Bugün mən bu videomda mini kekslər hazırlayacağam. Sizlərə reseptini təqdim edəcəyəm. Əslində, bir il bundan öncə bu kekslərin videosunu hazırlamışdım. İlk videolarımdan idi. Yeni kanalıma yerləşdirmək üçün isə yenidən çəkmə qərarına gəldim. Bu da əvvəlki videomun keyfiyyətinin nisbətən aşağı olmasından irəli gəlir. İstədim daha gözəl, daha keyfiyyətli sizlərə təqdim edim. Əgər siz də hazırlamaq istəyirsinizsə, buyurun videomu izləyin və mənimlə bərabər hazırlayın. Bizə lazım olan ərzaqlar bunlardır. 1 ədəd yumurta. Un lazım olacaq bizə. Stəkanla un, hardasa 1 stəkan yarım. Tam yarıya yox, bir qədər yarıdan aşağı azca. Bu stəkanla ölçmüşəm. 1 stəkan yarım, yəni yarımı keçməsin sərhəddində. Qramla isə 220 qram. Qaşıqla da ölçmüşəm 8 dolu qaşıq. Yəni təpələmə 8 qaşıq un istifadə edəcək. Süd xrustal stəkanla tam, amma armudlu stəkanla isə 1 stəkan yarım istifadə edəcək. Əgər xrustal stəkanla ölçürsünüzsə, 1 stəkan dolu süd. 1 armudlu stəkan duru yağ, 1 armudlu stəkan şəkər tozu, 1 paçka vanilin və 1 paçka qabartma tozu lazım olacaq bizə. İndi isə keçək hazırlamasına. 1 ədəd yumurtamızı mikser qabımıza sındırırıq. Üzərinə şəkər tozumuzu əlavə edirik. Bu, 1 armudlu stəkandır. Və mikserin son sürəti ilə tam bir-birinə qarışana qədər, şəkər tozu ilə yumurta tamamilə həmcin salı gələnə qədər və ağarana qədər çalırıq. Ardınca üzərinə südümüzü və duru yağımızı əlavə edirik. Bir daha qeyd edirəm. Dəyərli izləyicilərim, südün miqdarı armudlu stəkanla 1 stəkan yarım edir. Yox, əgər xrustal stəkanla ölçürsünüzsə, 1 tam dolu stəkan süd istifadə edəcək. Ardınca unumuzu əlavə edirik. Yenə qeyd edirəm unun miqdarını. Qramla 220 qramdır. Stəkanla ölçəndə stəkan yarımdır. Xörək qaşığı ilə ölçəndə isə 8 dolu-dolu təpələmə xörək qaşığı un istifadə edirik. Qabartma tozunu da unun üzərinə əlavə edirik və birlikdə ələkdən keçiririk. Qarışığımızın üzərinə əlavə edirik və yavaş-yavaş, öncə mən spatola ilə qarışdırıram, çünki mikser ilə qarışdırdıqda un demək havaya qalxır, narahat edici çəklişdə də narahat edici görüntü yaradır. Ona görə də bir balaca spatola ilə qarışdırdım. Yəni, bu sizdə o fikri oyatmasın ki, mikser ilə çalmaq olmaz. Sonuna qədər bu keksdə mikser ilə çala bilirik. Yəni, heç bir qabarmasına mənfi təsir göstərmir. Tamamilə çaldıq, həmcin sala gətirdik və bu cür orta durulukda olan xəmirimiz hazırdır. Formamıza cupcake kağızlarımızı yerləşdiririk. Mən bu cür demək, sini formasında olan cupcake yuvalarından istifadə edirəm. İstəsən, sizdə varsa tək-tək olanından da istifadə edə bilərsiniz. Burada hardasa bu xəmirdən, yəni bu ölçülərdən, ölçü reseptdən orta boy hardasa 12-13 ədəd alınır. 12 bu yuva qədəri alınır, bir dənə də əlavə nisbətən daha böyük keks qabıdır, ora əlavə edirəm. Və öncədən isitdiyim 150-170 dərəcə arası sobada isidirəm, daha doğrusu bişirirəm. Sobanızdan asılı olaraq 180 dərəcədə də bişirə bilərsiniz. Buna diqqət etmək lazımdır. Hardasa bir yarım saata 40 dəqiqəyə hazır olur bişir kekslərimiz. Kekslərimiz hazırdır. Gördüyünüz kimi çox gözəl qabardı. Çox yüngüldür. İstəsəniz üzərinə kremlə bəzək verib cupcake-lər kimi demək ad günlərində istifadə edə bilərsiniz. Ya istəsəniz sadə və ya
İçərisinə yuyub qurutduğunuz kişmiş də əlavə edə bilərsiniz, meyvə qurusu da əlavə edə bilərsiniz. Mən bizdə uşaqlar sevmədiyi üçün mən əlavə etmədim. Amma siz əlavə edə bilərsiniz. Çox gözəl alınır. Çox yüngüldür, çox ləzzətlidir, ətri çox xüsusi gözəl gəlir. Məsləhət bilirəm, siz də hazırlayın, nuş edin. Övladlarınızın məktəbi üçün çantalarına qoymağa çox gözəldir. Tez bir zamanda hazırlanır, az ərzaq gedir. Və mən 2 dəfə çəkilişin nəticəsini qeyd etmişəm burada. Yəni, müxtəlif vaxtlarda bişirdiyim kekslərdir. İstəmişəm ki, ikisini də sizlərə göstərim. Hər dəfə, yəni, eyni alınır. Çox yüngül və tez dağılır. Yəni, heç də bək olmur. Yumşaqlığını sizə göstərmək istəyirəm. Belə, kanalımı təsadüfən izləyirsinizsə, abunə olmağı unutmayın. Videolarımı bəyəndinizsə, like edin və rəy və düşüncələrinizi mənimlə bölüşün. Yeni-yeni videolarımda görüşmək ümidi ilə Rəbbim hər birinizin ocağına bol ruzu bərəkət bəxş etsin. Can sağlığı diləyirəm hər birinizə. Hələlik, salamat qalın.